وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. أما بعد. Aziz, mühterem kardeşler, değerli konaklar. Alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası ve reçeti olsun. En birinci kardeşimizi, bacımızı, onların valideynlerini bu güzel toy münasebetiyle, evlenme münasebetiyle tebrik ederim. Allah Subhanahu ve Teala'ya dua edip deyirəm ki, Allah Teala onların bu evliliğini mübarek eləsin. Allah Teala bu evliliği bereketli, hayırlı eləsin. Allah Subhanahu ve Teala onları hem bu dünyada hem de ahirette hoşbəxt eləsin. Onlara öz rəhməti ilə, öz məğfirəti ilə ihsanlarını bolluca versin. Amin. Aziz kardeşlerim, evlenmek, aile hayatı kurmak Allah Subhanahu ve Teala'nın bizlere olan en azametli nimetlerinden biridir. Uca Allah Kur'an-ı Kerim'de buyurur ki: "Fe'enkihu ma tabe lekum minen nisa'i." Hoşunuza gelen, beğendiğiniz kadınlar ile evlenin. Aile hayatı kurun. Allah Teala buyurur: وَمِنْ آيَاتِهِ اَنْ خَلَقَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ اَزْوَاجًا لِتَسْكُنُوا اِلَيْهَا. Allah'ın ayetlerinden, nişanelerinden biri de rahatsızlık tapasınız diye özünüzden kadınlar yaratmasıdır. Hakikaten de Allah Teala beşeriyetin atası Adem aleyhisselam'ı torpağdan yaradıp halk etmiş, beşeriyetin anası Adem aleyhisselam'ın zövcesi Havvani ise Adem aleyhisselam'ın kabırgasından yaratmıştır. Allah Teala buyurur, onun ayetlerinden, nişanelerinden biri de beraberce yaşayıp rahatsızlık, sükunet, eminamanlık tapasınız diye sizlere zövceler, kadınlar yaratmasıdır. Ve ce'ale beynekum meveddeten ve rahme. Allah Teala sizlerin aranıza sevgi, muhabbet, karşılıklı rahmet koyup hakikaten de kişinin kadınını sevmesi, kadının kişini sevmesi en birinci Allah Subhanahu ve Teala'nın ayetlerinden, onun nişanelerindendir. Sonra uca Allah bu sevgini, bu muhabbeti onların kalplerine koyandır. Hakikaten de Allah'ın rahmeti sayesinde, Allah'ın bahşetmesi, ihsanı sayesinde aileler arasında sevgi var, muhabbet var, karşılıklı anlaşmak var. Hakikaten de bunda düşünen, tefekkür eleyen insanlar için azametli deliller vardır. Allah Teala nesiyet eleyir ailelere, hatırlatma edir, tövsiye eleyir, buyurur ki: "Ve aşiruhunne bil ma'ruf." Yoldaşlarınızla, hanımlarınızla güzel şekilde rəftar eleyin. Onları incitmeyin. Onları üzmeyin. Ona göre ki onlar ince kaburgadan yaranıblar. İnce kaburgadan yaranıblar. Çok sert olsan sındıracaksan, incineceksen, yumuşak olsan, nece diyenler, sehlenkar davransan
o zaman əyiləcək, meyl eləyəcək. Gərək orta yolu tutasan. Qadınlar ilə münasibətdə, rəftarlıqda. Və aşiruhunnə bilməruf. Onlar ilə gözəl şəkildə rəftar eləyin. Allah Teala Qur'an-ı Kerim'də buyurur ki, Yə əyyuhən nəsu, İnnə xalaqnəkum min zəkərin və unfə. Ey insanlar, müraciət hamımızadır. Biz sizi bir kişi və bir qadından yarattıq. Həqiqətən də insanın yaradılışında kişilərin rolu böyük olduğu kimi, qadının da əzəmətli böyük rolu var. Allah Teala buyurur ki, o qadın məşəqqət keçirməsinə baxmayaraq, ağrılar, acılar, yorğunluq keçirməsinə baxmayaraq, 9 ay övladını, yəni bizləri bətnində gəzdirir. Ağrılar, acılar, sancılar keçə-keçə 9 ay qadın övladın bətnində gəzdirir. Sonra şiddətli ağrılar ilə, şiddətli acılar ilə övladı dünyaya gətirir. Qadın hər nə qədər zərif, incə, zahirən gücsüz görünsə də bu qədər böyük, ağrılı, acılı, əzəmətli işləri eləyir. Təsəvvür eləyin, bizlər bir yükü heç bir saat, 2 saat gəzdirə bilmərik. Ən ağır işi maksimum 7-8 saat eləyirik gün ərzində. Amma qadın 9 ay gecə gündüz övladı öz bətnində gəzdirir. Ağrılar, acılar, sancılar keçirməsinə baxmayaraq. Sonra böyük bir imtihanla canı itmə bahasına belə olsa o övladı dünyaya gətirir. Hətta Allah qorusun, həmin an qadın canın belə itirə bilər. Amma Allah Teala onun üçün asanlaşdırır. Thümmə səbilə yəssərahu. Sonra o övladın, o insanın dünyaya gəlməsini biz asanlaşdırdıq. Dünyaya gətirir. Ağrılar, acılar ilə. Ondan sonra başlayır, o uşağın üzərində gecələr boyu, gündüzlər boyu, aylar boyu, illər boyu onun qayğısına qalmağa, onu himayə eləməyə, onu böyütməyə, onu qoruyub, onu saxlamağa. Hətta görürsən ki, ana canı belə əldən getsə, özünü fəda eləyir, amma övladını fəda eləmir. Qadın belə bir varlıqdır. Hətta bu, heyvanlar aləmində belə var. Görürsən ki, ana özün fəda eləyir ki, yırtıcı heyvan məni yesin, amma övladımı yeməsin. Bu insanlarda necədir? Qadında necədir? Həqiqətən də analıq duyğusu, qadınlıq mərtəbəsi İslamda olduqca böyüdür. İslamdan qabaq, İslam dini gəlməmişdən qabaq, qadın ən qiymətsiz bir varlıq idi. Qadına heç mirasdan pay ayrılmırdı. O sayılmırdı. Diri-diri bastırılırdı. Qadını olan, qızı olan ata xəzənətindən adam içində çıxa bilmirdi. İslam dini gələndən sonra qadına böyük adsan verdi, böyük imtiyazlar verdi, məqamlar bəxş elədi. Qadın oldu ana. Ananı o qədər fəzilətli ki, etdi ki, İslam dedi ki, ananın duası qəbul olur. Dedi ki, cənnət ananın ayağının altındadır. O qədər fəzilətli etdi. Qadın oldu həyat yoldaşı, zövcə. Allah Teala əmr elədi ki, zövcələrinizlə gözəl şəkildə rəftar eləyin. Onları qoruyun, onları saxlayın, geyindirin, keçindirin, ev eşit, hamısını eləyin. Onları incitməyin, qırmayın. Qadın oldu bazı. Bu qədər əzəmətli. Qadın oldu xala, qadın oldu bibi. Hətta xalaya belə İslam dini, bibiyə belə İslam dini mirasdan pay ayırdı. Onun haqqın qorudu, məqamın qorudu. Dedi ki, xala ilə bibi ilə evlənmək olmaz. Xala ilə bibi ilə, amma cahiliyyə dövründə evlənirdilər. Dedi ki, xeyr, haramdır, olmaz. O qədər əzəmətli etdi ki, məhrəm, naməhrəm anlayışını gətirdi İslam dini.
Ona göre de değerli kardeşlerim, aile hayatı kurmak, evlenmek olduqca büyük mesuliyetli işdir. Allah Resulü sallallahu aleyhi ve sellem aile hayatı kurmamışdan qabaq en birinci kişiye nəsiyyət edir ki, bax evlenmemişdən qabaq qadına, onun dininə bax, onun gözəlliyinə bax, onun ailəsiylə maraqlan, onun malı mülkü ilə maraqlan. Sən dindar olan qadını seç ki, xeyir tapasan. Hətta ola bilsin zahirən bəyənməsən belə, təhsilsiz olsa belə, amma dinində, əqidəsində, ibadətində möhkəm qadındırsa, bil ki, xeyir onda daha çoxdur. Xeyir onda daha çoxdur. Rəvayət olunur ki, İmam Məlik ibn-i Ənəs rahimahullahın atası evlənən günü zövcəsini görür. Haradasa onda hiss olunur ki, bəyənmir. Bəyənməməzlik olur. Qadın deyir ki, səbirli ol. Allah Teala ola bilsin ki, sənə bu izdivacdan, evlilikdən elə bir nimət bəxş elədi. Həmin evlilikdən, həmin ailə həyatından İmam Məlik ibn-i Ənəs rahimahullah dünyaya gəlir. Hicrət evinin imamı. Ən böyük İslam alimlərindən biri. Baxın, qadının ərini təskinləşdirməsi, onun yanında dayanması. Xədicə anamız İslamda ən fəzilətli qadındır. Onu bu qədər fəzilətli edən əməl nə idi? Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında dayanması. Ona dəvətdə dəstək olması. Peyğəmbərliyində dəstək olması. İnsanlara elm öyrətməkdə dəstək olması. İnsanlara haqqı çatdırmaqda dəstək olması. Onun dəstək olması heç də başqa bir şeydə deyil idi. Övladlar Allah həm dostu olmuşdu. Ev eşi var idi. Mal mülk var idi. Nə də dəstək oldu Xədicə anamız. Bu səbəblə də Allah Rasulü s.ə.v-in sevgisini qazandı. Cavab, Peyğəmbər s.ə.v-ə dəstək oldu dəvət həyatında. Dedi insanlara, öyrət haqqı çatdır, başa sal, möizələr elə, nəsiyyətlər elə. Həqiqətən də sən doğru insansan, onlar səndən qəbul edəcək. Hətta o qədər müdrik, o qədər fəzilətli qadın olur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem Nur dağındakı Hira mağarasından qayıdıb gəlir evə, deyir zəmmiluni, zəmmiluni, tir təsirdir, üstümü örtün, üstümü örtün. Peyğəmbər s.ə.v bastırırlar ki, bu həyəcanı yatışsın. Ayılandan sonra, sakitləşəndən sonra deyir ki, belə hadisə oldu, Cəbrail aleyhisselam gəldi, mənə dedi ki, sən Allahın Peyğəmbərisən, Qurandan 5 dənə ayə, Ələq surəsinin 3-5 ayəsi, Xədicə anamız deyir ki, iman gətirdim mən sənə. İlk iman gətirən qadın, yerindəcə deyirsən, düz deyirsən. Çünki səndən mən yalan eşitməmişəm, səndən mən xəyanət görməmişəm, səndən mən məni yarı yolda qoyma görməmişəm. Ona görə də mən sənə inanmam. Baxın, dəyərli bacılar, dəyərli qadınlar, ərləriniz, onların qədrin bilir, sizə bu qədər hörmət eləyən, sizi qoruyub, saxlayan, yaxşılıq eləyən ərlərinizi, bax, yarı yolda qoymuyor. Onların yanında olun, onlara dəstək olun, Xədicə anamızın olduğu kimi. Ailəndən sonra gedirlər Varaqa ibn Nevfəlin yanına, öz əmisini yanına aparır. Elimli insan idi, tohum dəhli idi, müsəlman idi. Hadisəni danışır. Deyir ki, həqiqətən də sənə gələn o mələk Musaya gələn mələk idi, Cəbrail idi. Əgər sənin dəvət gününə çatsam, səni iman gətirib tabi olacaq sənə. Baxın, qadına baxın. Necə dəvətdə, elmdə dəstək oldu yoldaşı Muhammed sallallahu aleyhi və səlləm. Eləcə də digər qadınlar, analar, Şeyhul İslam ibn-i Teymiyyə rahiməhullah, ananın gözəl yetişdirməsi nəticəsində alim olur. Gətirir, verir şeyhlərin, alimlərin yanına ki, sizin yanınızda yetişib elm alsın. Ənəs ibn-i Məlik, bu ümmətin ən böyük alim səhabələrindən biri. Onu qəbrə qoyunda deyirlər ki, elmin yarısını qəbrə qoyduq. Elə deyirlərmiş, elmin yarısını qəbrə qoyduq. Ana gətirir, deyir ki,
Ya Resulallah, koy senin yanında kalsın. Medine'ye gelir, Peygamber sallallahu aleyhi ve sellem Medine'de 10 il kalır. 10 il Enes ibn Malik onun yanında kalır. Yine kadının elimde, davette mövqeyi, məqamı. Ayşe anamız radiyallahu anha en alim, en elimli sahabelerden sayılır. Müminlerin anası. Ona göre kadınlar bu işte ibadetlerde erlerine çömelik eləməlidir, yardım eləməlidirler. Mani sed olmamalıdırlar. Neçə-neçə insanların elm dalıyla getməmələrinə səbəb qadınlar oldu. Cihada getməmələrinə səbəb qadınlar oldu. Xeyirdən mərum qalmalarına səbəb qadınlar oldu. Hətta İmam Şəbi rahimahullah deyir ki, elm qadınların övrət yerində öldü. Orada öldü getdi. Qadın imkan vermədi, yəni ərinin yanında olmadı. Elm yolunda, dəvət yolunda onunla getmədi. Kişi də nə varsın? Xeyirdən məhrum oldu, otdu qadının yanında. Yəni lövbər oldu ona, sanki onu tutub saxladı. Həqiqətən də bu belədir. Dəyərli qardaşlarım, əsasən də dəyərli bacılar. Yəni ərlərinizə dəstək olun. O yoldaşlarınız elm öyrənmək istəyir, dəvət eləmək istəyir, haqqı çatdırmaq istəyir, onların çiynində durun. Keçici dünya həyatına dəyişməyin bunu. Evə, miniyə, gəzməyə, belə şeyləri dəyişməyin. Bunlar hamısı dünyanın bərbəzəyidir. Bunlar keçici nimətlərdir. Mə indəkum yənfədu və mə indəllahi bəqin. Sizin bu dünya bərbəzəyiniz müvəqqətidir. Qutarıb gedəcək, amma Allah yanında olan əbədidir. Allah yanında olan nimətə dünyanı dəyişməyin. Sonra da bu səbəb olur, bəs görsən ki, aylar arasında münasibətlər pozulur. İnsan iki xeyirdən ən üstünün götürmək istəyən zaman hətta ayrılmaq dərəcəsinə qədər gəlib çıxırlar. Ayrılmaq dərəcəsinə qədər gəlib çıxırlar. Ona görə də bu işdə, yəni qadınların, İslam dininin ona vermiş olduğu dəyəri düşünsün, başa düşüb, fəhm eləsin və ailələrinin qədrini bilib, ailələrini qoruyub saxlasınlar. O qədər hədislər var ki, Peyğəmbər s.ə.v. buyurur ki, əgər kişi gecə evin, kişi gecə evdə qadınından narazı yatırsa, səhərə qədər o qadınlar, o mələklər, o mələklər o qadınlara lənət oxuyur. Əgər kişi gecə evində qadınından narazı yatırsa, qadın onu incidibsə, xətrinə dəyibsə, səhərə qədər mələklər o qadına lənət oxuyur. Az əvvəl qadına verilən fəzilətləri oxuduq. Eləcə də məsuliyyətin, yəni o, necə deyərlər, o medalın bu yüzü olduğu kimi o bir yüzü də var. O bir yüzü də var. Ey qadınlar, Peyğəmbər s.ə.v. deyir, cəhənnəmə baxdım, gördüm, çoxsu qadınlardır. Çoxlu sədəqə verin, istiğfarı artırın, Allahdan çoxlu bağışlanma istəyin. Mən cəhənnəmə baxdım, gördüm, bu çoxsu qadınlardır. Qadınlardan ağıllı biri deyir, ya Rasulallah. Niyə görə? Niyə görə cəhənnəmin çoxsu qadınlardır? Allah Rasulü s.ə.v. deyir ki, çünki çoxlu qarğış edirlər, bir də ərlərinə qarşı nankördürlər. Ərlərinə qarşı nankördürlər. Yəni, bir dəfə, beş dəfə, on dəfə eləyirsən, 11-ci də dediqin eləməyəndə elə mövqə göstərir, elə üzün turşudur, elə ağzından ləfizlər çıxır ki, səbəb olur, ən birinci Allah yanına cəhənnəmə düşməyinə səbəb. Nankörlük. Elə nankörlük bütün bəlaların, müsibətlərin belə deyə səbəbidir. Şükür, həmd isə bütün xeyirlər onunla gəlir. Lə'in şəkərtum lə'əzidənmikum. Əgər şükürləsəniz, sizə olan nimətimi artıraram. Və lə'in kəfərtum. Əgər nankörlük eləsiniz, innə əzəb ilə şəri. Mənim əzabım şiddətdir. Dəyərli qardaşlar, dəyərli bazılar, ona görə yəni bu məsələlərdə qadınlar ehtiyatlı olmalıdır. Qadın bilməlidir ki, o yaranıb, o xəlq olub, övladların yetişdirmək, evində oturub ailəsi ilə məşğul olmaq, elm öyrənmək, ibadətləri yerinə yetirmək. Qadın yaranmayıb, getsin çöldə, nəsə ticarət eləsin, alsın, satsın, xeyr, olmaz. Allah Teala Qurani kərimdə Muhammed sallallahu aleyhi ve sellemin yoldaşlarına deyir ki وَقَرْنِ ف۪ي بُيُوتِكُنَّ Oturun evlerinizde.
Təsəvvür edin, biz hələ bu xitab möminlərin analarınadır. Evlərinizdə oturun. Digər qadınlar necə? Çöl, bayır, qadınlar üçündür. Yəni biz çıxıb az zərərlə qayıdırıqsa, onlar çıxanda çox zərərlə qayıdır. Təsirlənirlər, tez təsir altına düşürlər. Hətta məsələn alimlər deyir ki, əgər ailəvi bir yerə qonaq gedəcəksənsə, o qonaq getdiyi gün ailəni araşdır. O evdə vəziyyət nədərdir? Çünki aydın məsələdir ki, sən qardaşla oturanda o da o qardaşın ailəsi ilə tək oturacaqlar. Təsirlənə bilər. O şeylərə fikir verməyə lazım. Çünki qadın tez təsir altına düşür. Belə yaranıblar. Allah kömək olsun. Tez niyə görə qadınlara qəbirsanlıqlara ziyarət eləmək qadağandır? Kişilərə olar, amma qadınlara olmaz. Ona görə ki, özlərini itirirlər. Ağlaşma, orada üzün gözün cırma bu qadınlarda olur. Kişilər belə şey eləmirlər. Həmçinin qadınlar bilməlidir ki, o ərin xoşbəxt eləmək, ərinə qarşı güləriz olmaq, ərini razı salmaqla mükəlləfdir. Mükəlləfdir, onun boynunda fərzdir. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, qadın gündə 5 vaxt namazın qılar. Ramazanda orucun tutar. Ərini yeşidib, ona itaat eləyər, onu razı salarsa, ona deyilər ki, cənnətin hansı qapısından girmək istəyirsəz, o qapıdan da gir. İstən əməl, 3-4 əməl. Bizə çox da əməllər edirmi? Elm üçün səfər eləmək, məhsidə getmək, cihad, xeylaq, həc, hər şey. Amma qadınlarda bu ibadətlər azdır. Bu xeyirlər azdır ki, qoy, azla böyük savab qazansınlar. Həmçinin Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem qadınlara deyir ki, ən xeyirli qadınlar onlardır ki, ərini sevən, bir də ona çoxlu övladlar verir. Ərini sevən, ona çoxlu övladlar verir. İslamda da ailə həyatı qurmaqda əsas qayə məqsədlərdən biri də ümmətin nəslin artmasıdır. Ümmətin çoxalması, Peyğəmbər s.ə.v. deyir ki, mən qiyamət günü ümmətimin çoxluğu ilə digər peyğəmbərlərin qabağında fəxr eləyib övünəcəm. Fəxr eləyib övünəcəm onlara görə. Dəyərli bacılar, İslam dininin sizə vermiş olduğu bu dəyəri, bu qiyməti bilin. Görün Allah Taala sizi nə qədər hörmətli eləyib, nə qədər fəzilətli eləyib, sizi evinizin ağası eləyib. Evinin ağası, Rabbətül Bəyt, evin ağası. Yəni Allah Taala kişiyə əmr eləyir ki, ona gözəl ev qur, düzəlt. Suyun, işığın, hər şeyin, səliqəsi, səhmanı, yeməyin, içməyin, geyimin, o qadın üçün evi yer üzərində ən fəzilətli, ən üstün yer. Hətta qadın üçün evi ən xeyirli yerdir. Ən fəzilətli namaz qılacağı yer onun evin üçün. Heçsə gedmək istəsinlər, neyin? Boyun geçsinlər. Amma bilsinlər ki, ən xeyirli namaz qılacağı yer evləridir. Təsəvvür eləyin, namaz üçün belə çıxmağa, ev məsləhət isə, digər çıxışlar necə? Digər harasa gedməklər necə? Buna görə bu məsələlər olduqca mühümdür. Demək, rəvayət olunur salih sələflərdən bir nəfər kişi səyahətə çıxır, səfərə çıxır. İki mərtəbə evi olur. Birinci mərtəbədə yaşayır qaynanası, qaynatası. İkinci mərtəbədə yaşayır özü zövcəsi ilə. Səfərə getməmişdən qabaq xanımına nəsiyyət edir ki, bəs heç ara çıxma. Otur evdə. Mən gələnə qədər heç bir yerə getmə. Qadın da deyir, baş üstə razılaşır, səfərə çıxır. Aradan bir az keçir, ata çağırır qızın ki, bəs gəlin oturaqın, yemək yeyin, axşam yeməyi və s. Qadın düşmür. Ərim mənə deyir ki, evdə nəsələ getmə. Aradan bir az keçir, valideynləri xəstələnir. Valideynləri xəstələnir, xəbər çatır ki, bəs valideynin xəstələnir, qadın deyir ki, mənə ərim deyib heç ara getmə. İkinci mərtəbədən birə düşmür. Aradan bir az keçir, deyirlər ki, bəs valideynin ölüm əyağındadır. Qadın deyir, mən neyiniyim? Axı, mənə ərim deyir ki, heç ara getmə. Aradan bir az da keçir, deyirlər ki, artıq valideynin vəfat elədi. Cənaziyə belə getmir. Ərim mənə deyir ki, heç ara düşmür. Dəyərli qardaşlarım, aradan bir müddət keçir, ər səfərdən qayıdır, hadisəni danışırlar. Deyir, sən niyə
Geçmədən atan səhə çağırıb. Atan xəstələnib o ziyarət eləməyə, atanın vəsiyyətində iştirak eləməyə, atanın dəvətini icabət eləməyə. Deyir, sən mənə deyirin ki, heç ara getmə. Mən deyilə boşa düşdüm, bir yəni heç bir yerə getmək olmaz. İkinci mərtəbədən birə düşmək olmaz. Dəyərli qardaşlarım, həmin salih insanın gecə yuxusuna girir ki, qadının o itayəti səbəbilə, ərinin o sözünə baxma səbəbilə Allah Teala o qadının vəfat eləmiş valideynin bağışlayır, əfv olur. Görürsünüz? Valideyni bağışlayır, əfv olur. Həqiqətən bu qədər əzəmətli bir məqam. Zahirən bizə nisbətən qəribə görsən, elə deyilmi? Amma o səbəblə Allah Teala o qadının valideynlərin bağışlayır. Artıq o qadın övlad borcun yerinə yetirdi artıq. Allah Subhanahu Teala qiyamət üçün o qadının başına qızıldan da, qırmızıdan da parlar tac qoyacaq. Ona görə ki, o ən birinci valideynə itaat elədi, ərə itaat elədi. Bu səbəblə onun valideynləri bağışlandı. Vəssalam, əff olundu. Həqiqətən bu qədər əzəmətli bir məqamdır. Qadınların ərlərini eşidib onlara itaat eləməsi. Qadın getmə deyir, kişi getmə deyirsə, eləmə deyirsə, eşid itaat edir. Hətta birdən sənə ağır gəlsə belə bil ki, əgər doğrudan da Allah və Rasulunun sallallahu aleyhi və sələm dedikin deyirsə, onu eşid ona itaat edir. Dəyərli qardaşlar, həqiqətən də bu haqda yəni olduqca rəvayətlər çoxdur. Yəni, rəvayət olunur ki, demək, Talhə ibn-i Ubeydullah radiyallahu anhunun zövcəsi Ummu Kulthum adında tabiyonlardan bir qadın olur. Allah rəhmət eləsin. Deyir, mən həmişə dua eləyirdim ki, Allahım, mənə əməl-i salih həyat yoldaşı nəsib elə. Əməl-i salih həyat yoldaşı, ər nəsib elə. Allah Teala deyir, mənim duamı qəbullədi, mənə Talhə ibn-i Ubeydullahı Əşəri mübəssirədəndir, cənnətlə müjdənmiş 10 səhabədən biridir. Həyat yoldaşı olaraq nəsib elədir. O qədər deyir, mən onu çox istəyirdim. O qədər məni o qədər sevirdi ki, mən deyir, yemək yiyəndə özündən qabaq mənim ağzıma qoyurdu loxmanı. Gecə soyuq olanda məni isitməmiş, mənim yerimi isi eləməmiş özü yatmırdı. Həmişə mənə gözəl sözlər deyərdi. Namazda birinci mənim üçün dua eləyərdi. O qədər onlar bir-biri, yəni o məşhur hadisədir. Rəvayətlərdə də var. İmam Tabəri rahiməhullah rəvayət edir. Qadınla ər arasında bu qədər gözəl sevgi olur. Hətta Talhə ibn-i Ubeydullah radiyallahu anhu dünyasını dəyişəndən sonra o qadına Ömər ibn-i Xattab elçi düşür. Amma Ummu Kulthum rahiməhullah qəbulləmir. Deyir, mən Talhəni o qədər çox istəyirəm ki, yəni ondan qeyrisə evlənə bilmərəm. Ömər radiyallahu anhu onun ərinə olan o sevgisinə təəccüblənib təbəssüm edir. O qədər əzəmətli, yəni haldır. Əhl-i sünnə və cəma'a, salih sənəflər qadınları ilə ən mülayim, ən rəhimli, ən gözəl rəftar eləyən cəmaat olmalıdır. Çünki onlar haqqı ən yaxşı bilən, Quranı, sünnəni ən yaxşı bilib, salih sənəflərin yolunda olan insanlar. Həmçinin qadın, ərin atası ilə, anası ilə gözəl şəkildə rəftar eləməlidir. Artıq qadın evlənəndən sonra onun iki atası, iki anası olur. Gözəl şəkildə rəftar eləməli, onların hörmətini saxlamalı, bilməlidir ki, bununla o ərinin sevgisini qazanır. Ərin də sevgisini qazanmaq özü ibadətdir. Özü ibadətdir. Qadın ərinə olan itayətini yerinə yetirmədiksə, cənnətin qoxusunu duya bilməz, buyurur Peyğəmbər sallallahu aleyhi və sələm. Hələ cənnətə girmək qalsın, cənnətin qoxusunu duya bilməz, əgər ərin razı eləmədiksə. Bu cür xüsusilə, yəni ayrılmaların, boşanmaların çox olduğu dövür, yəni əlbəttə boşanmaq, ayrılmaq Allaha sevimli olmayan bir əməldir. Allah Teala istəmir ki, ailələr ayrılsın. Lakin yeri çatanda, məqamı çatanda yəni görsən ki, insanlar ayrılır. Əksər ayrılıqlara da səbəb nədir? Qadınların narazılıqları, çox danışmaları, ərə qarşı itaətsizlikləri. Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah buyurur ki, əgər qadın evin içində çox danışarsa, dili uzun olarsa, əri ilə olan ömrü qısa olar. Əri ilə olan ömrü qısa olar. Allah həmd olsun, ər tezdəndən çıxır, ruzu dalıyacaq.
gedir işləyir, çalışır, daşda, torpaqda, bağda, fəhləlikdə, ticarətdə qazanır, gəlir. Bu çöldə olsa yorulur. Bunun 5 vaxt namazı var. Sən ayda hardasa bir 7-8 gün istirahat eləyirsən. Ancaq bu ömrünün hər günün gecə sübh namazlarına durur. Gecə namazlarına durur. Bu 5 vaxt namaz qılır, yorulur. Meçdə gedir, gəlir, yorulur. Ramazanda orucu tam tutmursan, amma o tam tutur. Sən istirahat edirsən, ancaq orucu tam tutur. Məşəqqətli həyatı var. O evə gələndə, onun evin elə eləməlisən ki, o evə girəndə elə fikirləşsin ki, mən cənnət baxçalarından bir baxçaya girmişəm. O yoldaşın, sənə başın qaldırıb heç kimə baxmır. Naməhrəmə baxmır. Sən evdə elə gözəl olmalısan ki, elə ən gözəl libasları, ən gözəl ziynətləri geyinməlisən ki, o gözün haqqın ödəsin. Onu razı salmalısan sən. Hər tərəfli. Hətta ər razı qalmayana qədər qadın yatmamalıdır. Qadın yatmamalıdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, yəni o qadın ki, ərin qəzəbləndirir, Allah Teala o qadını xeyirli qadın adlandırır. Nə üçün? Gəlir ərinə deyir ki, əlin götürür, qoyur öz əlinin içərisinə. Deyir, sən yemək yemədiksə, mən bir loxma da olsa yemək yeməyəcəm. Çünki insan qəzəblənəndə yemək yeyə bilmir. Sən yatmadıqsa, mən yatmayacam. Sən məndən razı qalmadıqsa, mən yuxulamayacam. O qadın xeyirli qadın adlanır, cənnət əhli adlanır. Əlbəttə rəvayətlər çoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmdən, salih sələflərdən. Lakin burada kifayətdənəyin. Allah Teala bizləri eşidib faydalanan qullarından etsin. Allah subhanəhu və teala bizləri ailələri ilə, həyat yoldaşları ilə gözəl şəkildə rəftar edən, onların haqlarını ödəyən, onları geyindirən, onları ruhsun verən, onları yeməyin, içməyin, evin, eşiyin təmin edən qullarından etsin, ərlərdən, kişilərdən etsin. Eləcə də Allah subhanahu ve teala qadınları əri eşidib, ona itaat edib, onun sözünə baxan, onu razı salan, onu qəzəbləndirməyən, əri ona baxanda sevinən, onu sevindirən salih insanlardan etsin. Allah Teala bu məclisi, bu toyu xeyirli mübarək eləsin. Uzun Allah bu ailəni, bu evliliyi ən gözəl, ən xeyirli evliliklərdən yazsın. Allah Teala hər iki tərəfi də xoşbəxt eləsin. Allah Teala hər iki tərəfi də mehriban eləsin. Bu qohumluq, bu əqrabasılıq daima xeyir, təqva Allahın razı qaldığı işlər, əməllər üzərində olsun. Allah Teala hər birinizdən razı olsun. Allah Teala bizləri eşidib faydalanan qullarından etsin. Əssəlamu aleykum və rəhmətullahi və barakətuhu.